Salam hörmətli kanal izləyicilərim, kanalımıza xoş gəlmişsiniz. Kanalımızı izləməyi və bizə abunə olmağı unutmayın. Sabunçu rayonunda Zabrat qəsəbəsində çərpi zavud deyilən ərazidə yola yaxın 2 sot arpa sahəsində yerləşən üç otaqlı ev həyətimiz açıq çıxıb. Evin ətrafını tam sizə göstərim. Burada tikintilər gedir. Həyətdə ağaclar əkilib. Tam etlə döşənib. Evin qiyməti 57 min azindir. Real alıcı indirim olunacaqdır. Kalidor. Sağda mətbəx yerləşir. Başda, sağ tərəfdə deməli bir yataq otağı yerləşir. Ölçüləri normaldır. 100 kvadrat metrdən ibarətdir bu ev. İkinci yataq otağıdır. Ən böyük otaq buradır. Keçirik evin zalına. Evin zalıdır. Sənzel evin içərisində yerləşir. Real alıcıya indirim olunacaqdır. Təcili satılır. Zəhmət olmasa kanalımıza abunə olmağı və bizi izləməyi unutmayın. Bizi izlədiyinizə görə sizə təşəkkürümü bildirirəm.